İncəsənət insanın daxili ruhundan xəbər verir. Daxili aləmin incəliyinə dəyər vermək isə biz vətəndaşların incə mədəniyyətindən irəli gəlir. Bugün gənc rəssam Nihat Əliyevin incəsənətinə, incə əl işlərinin böyük dəyərinə nəzər salaraq onunla müsahib olacaq. Müsahibim Nihat Əliyev Ümid Televiziyasının qonağıdır. Gözəl rəsim əsərləri ilə bir dünya yaradan, rəsim əsərlərinə can verən gənc rəssam Nihat Əliyevi artıq demək olar ki, bir çox izləyici kütləsi var və bir çox Azərbaycan xalqı tanıyır. Hətta mən məlumatım olduğuna görə sizin xarici ölkələrdən də sevənləriniz, sizin əsərlərinizə heyran olanlar var. Aha, bir də Nihat müəllimi, gənc rəssamı özündən tanıyaq. Kimdir Nihat Əliyev? 1986-cı ilin avqust ayının 25-də Göçər şəhərində ziyalı ailəsində anadan olmuşam. Mənim bu sənətə marağım hələ 4 yaşında formalaşıb. Nəsə məndə birdən-birə belə bir həvəs oyandı ki, rəsim çəkim. Və mən əlmə, qələmi, kağızı götürdüm. Başladım heyvanları, quşları çəkməyə. O vaxtı mənim marağım heyvanları, quşları çəkməyə idi. Amma nəsə illər ötdü, üstündən bir 4 il keçdi, məndə belə bir həvəs oyandı ki, portret çəkim birdən-birə. 9 yaşımda artıq demək olar ki, tamamilə mən portret çəkməyə başladım, həm naturadan, həm də fotodan. Və mən çox istəyirdim ki, məktəbi bitirdikdən sonra elə bu üzrə də öz təhsilimi davam etdirim. Düzdür, bugünkü gün mən öz təhsilim iqtisadiyyat üzrədir, tamam fərqli bir təhsil. Düzdür, bəlkə məndə sizdə belə bir sual yaranar ki, nə üçün bu təhsili mən əldə etdim? Bilirsiniz, məndə belə deyək ki, böyüklərin belə bir məsləhəti oldu ki, hökmən əldə ikinci bir təhsilim də olsun. Deyirlər ki, rəssamlıq onsuz da istedaddır. Mənə deyirlər ki, sən onsuz da bunu işlədəlsən. Mən də yəni gəndə baxırdım ki, yaxşı bula ki, rəssamlıq məktəbinə qəbul olum. Amma sonra bir vaxt ötdü, mən artıq 9-un sinifdə oxuyanda belə bir qərara gəldim ki, yaxşısı bu olar ki, elə valideynimin dediyi kimi olsun. Mənim elə ikinci təhsilim olsa, o daha yaxşı olar. Mən də istədim seçim iqtisadiyyat üzrə təhsili. Düzdür, məktəbi bitirdim 2003-də. Qəbul oldum Azərbaycan Dövlət İqtisad Universitetinə. İxtisasım da bu oldu. Dünya iqtisadiyyatında informasiya texnologiyaları. Düzdür, mən uğurla təhsilimi başa vurdum. Yaxşı qiymətlərlə təhsil almışam. Bugünkü gün baxmayaraq indi illər ötdü mən universiteti bitirdiyimdən. Amma bugünkü gün saat məni dindirsəniz, Mənim cavabım belə olar ki, həyatımı rəssamlığa bağlamışam. Çox gözəl. Biz birazdan izləyicilərimizlə bərabər sizin çəkdiyiniz rəsimlərin bir neçəsini, izahını sizinlə bərabər dinləyək və müşahidə edəcəksiniz əl işlərinizi. Ancaq ondan öncə bir sual vermək istəyirəm, çünki bu mənim üçün maraqlıdır. Sizinlə ünsiyyətdə olduqda çox geniş mütaliəsi olmuş bir gəncsiz və gözəl intellektə və dünya görüşünə sahib bir gəncsiz və incəsənət ruhu isə sizdə çox güclüdür. Niyə görə məhz rəssamlıq? Yəni, bu incəsənətin başqa bir sahəsi ola bilərdi. Amma niyə görə məhz rəssamlıq? Yəni, Nihat Əliyev üçün rəssamlığın özəlliyi nədən ibarətdir ki, ancaq incəsənətin rəssamlığını sahəsini seçib? Bildiyiniz kimi, mən bu haqda məlumat vermişəm dəfələrlə. Mən özüm rəssamlıq üzrə təhsil almamışam. Mənə də çox maraqlıdır ki, təhsilsiz bir rəssam olaraq mənim çəkdiyim rəsm əsərləri qeyri-adi hesab olunur bugünkü gün. Və görürəm ki, mənim rəsm əsərlərimə böyük həvəslə baxırlar, hətta bu sənətin sahibləri belə, peşəkar rəssamlar. Və belə bir hərə fikir yeridir ki, mənim bu çəkdiyim rəsm əsərlərində yenilik var. Yəni, mənə də çox maraqlı gəlir ki, mən bir rəssam olaraq, mənim bir təhsilim yoxdur, düzdür. Amma necə deyilər, onsuz da istedadım məktəbi olmur. Bəli. Yəni, necə deyilər, ona görə də mən həmişə belə bir fikrə gəlmişəm ki, özüm öz üzərimdə yalnız çalışaraq gələcəkdə dünya şöhrətli rəssamlar sırasına daxil olum. Yəni, belə anladıq ki, bu sahədə sizin ustadınız olmayıb. Bəli, bu sahədə mənim ustadım olmayıb və bugünkü gündə düzdür, mənə belə bir suallar verirlər. İstərdinizmi siz bu sahə üzrə təhsil alasınız? Mənim bu suala cavabım belədir. Xeyr.
nə üçün xeyir? Mən də onu qeyd edim ki, çünki artıq mən baxıram ki, rəssamlıqda ən çətin janrları belə mən bacarıram. Hətta tarixi mövzulara belə aid rəsm əsərləri çəkirəm. Bildiyiniz kimi, mən daim axtarışdayam. Maraqlı mövzular axtarıb tapıram. Qeyd elədiyim kimi, portret, kompozisiya əsasında portretlər və tarixi mövzulara aid rəsm əsərləri çəkməyi olduqca çox xoşlayıram. Mən məşhurların portretlərini kompozisiya əsasında çəkməyi ona görə üstün tuturam ki, bugünkü və gələcək nəsillər həmin bu məşhurlar haqqında bilməlidirlər, onlar haqqında məlumata malik olmalıdırlar. Təbii ki, mən az öncə də qeyd elədim, sizin rəsimlərin özəlliyi ondan ibarətdir ki, hər bir rəsiminizdə bir məna var, sirli bir gizlilik mənası orada var ki, onu ancaq siz aşılayırsınız, izahını verirsiniz və sizin izahınızdan sonra o şəkilə maraq daha çox artır. Mənə bir nüans da maraqlıdır, mən onu sizə ünvanlayacağım sual olaraq. Sizin təbii ki, yəni, qeyd elədiyim kimi sevənləriniz, izləyiciləriniz var. Bəs sizə İranla yanaşanlar necə varmı? Yəni, şəkillərinizi bəyənməyənlər varmı rəsimlərinizi? Bilirsiniz necədir? Mən bunu qeyd edeyim ki, onsuz da, deyimsə ki, hər bir istedadlı şəxsin həyatında paxıl insanlar ola bilər. Bəli, amma deyimsə ki, necə deyirlər? Yəni, insan heç vaxt bu paxıllara baxıb ruhdan düşməli deyil. Necə deyirlər? Sükanı möhkəm saxlamalıdır sadəcə. Allaha sonsuz şükürlər olsun ki, bugünkü gün mən günü gündən mənim izləyicilərimin, yəni böyük həvəslə rəsm əsərlərimin izləməsinin sayı günü gündən artır və qeyri-adi, istedadlı gənc, istedadlı rəssam kimi artıq Azərbaycanda və xarici ölkələrdə tanınmışam. Bəs Nihad rəssamın bugün tələbələri varmı? Öz sənətini, öz sənətinin incəliklərini ötürürmü nəsillərə? Əlbəttə, tələbələrim də var. Mənə olduqca çox xoşdur ki, tələbələr də yetişdirim. Çünki necə deyirlər, həmin bu tələbələr də bizim gələcəyimizdir. Mənə də olduqca çox xoş olar ki, gələcəkdə mən nə vaxtsa dünya şöhrətli rəssam adına layiq görüləndə, həmin bu tələbə desin ki, mənim müəllimim rəssam Nihad Əliyev olub. Əlbəttə, bu da mənim üçün çox xoşdur. Həmçinin onu sizə qeyd edeyim ki, ümumiyyətlə, rəsm əsəri hədiyə eləməyi də mən olduqca çox xoşlayıram. Necə? Yəni, mən bildiyimiz kimi, yəni, hər insana, hər şəxsə mən portret hədiyə eləmirəm, rəsm əsəri hədiyə eləmirəm. Yalnız qeyri-adi istedada və bacarığa malik olan şəxslərə mən yəni, hədiyə eləyirəm. Ümumiyyətlə, deyimsə ki, hansılar ki, öz qeyri-adi, hansılar ki, öz qeyri-adi bacarığı ilə, qeyri-adi istedadı ilə dünyaya tanınıblar, cəmiyyətə tanınıblar. Əlbəttə ki, bu mənim üçün olduqca çox xoşdur. Ona görə ki, yəni bu da bir tarixə düşən bir faktdır. Çünki illər ötür, həmin o şəxsin evində mi deyim, ofisində mi deyim, həmin bu rəsm əsəri olur və əlbəttə ki, baxan insan da onunla maraqlanır və həmin bu rəsm əsəri kim tərəfindən çəkildiyindən maraqlanırlar. Gördüyünüz bu od şəklində olan şəkil o mənanı verir ki, odlar yurdu. Fona gəldikdə isə qara neft mənasını verir, qırmızı rəng effektləri isə odlar yurdu mənasını verir. Rəsm əsəri ümumiyyətlə belə adlanır. Ümummilli lider Heydər Əliyev əsrin müqaviləsi. Bəli. Burada bir rəsiminiz var idi, bir kompozisiya yaratmışdınız. Mehdi Hüseynzadənin görüşü. Onun haqqında bir məlumat verərdiniz. İzləyicilərimiz, Ümid TV-nin izləyiciləri, onun da izahını sizdən işlərdir şəxsən. Əhmədiyyə Cəbrəlovun ev muzeyindən mənə onun danışığı əsasında yazılan kitabı hədiyə etmişdilər və həmin o kitabı oxuyaraq belə bir tarixi fakta rast gəldim və belə bir qərara gəldim ki, həmin bu rəsm əsərini çəkim və əlbəttə ki, nümayiş etdirim.
Nihat Bey, size çok derin teşekkürlerimizi bildiririk. Azerbaycan'ın güzel köşesi olan Göçer rayonundan uzak bir mesafeni qət ederek Ümit Televiziyasının konağı oldunuz. Değerli, güzel kompozisyonunuzun sirlerini şəxsən Ümit Televiziyasının izleyicilerine açıkladınız. Var olun. Ümit Televiziyası adından size teşekkürlerimizi bildiririk. Çok sağ olun Fəridə xanım. Sizə və ümumiyyətlə Ümit Televiziyasının bütün əməkdaşlarına mən öz dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun, mənə olan hər bir diqqətiniz üçün var olun, Allah sizdən razı olsun. Arzu edirəm ki, sizin fəaliyyətinizin bütün yolları hər zaman böyük uğur olsun. Bəli, bir ölkə dünyaya öz mədəniyyəti, incəsənət ilə təbliğ olunur. Gəlin incəsənətimizi, mədəniyyətimizi təbliğ edən gənclərə dəyər verək. Qiymətini bilək. Fəridə Nizami qızı Rauf Bağırov, Ümit Televiziyası üçün. Bugünkü tarixdə də Ümit Televiziyasının arxivinə daha bir incə əlavə olundu. Bugünkü çəkilişimizə şərait yaratdığına görə məflancı təşəkkürlərimizi bildiririk. Xüsusi olaraq Eldar müəllimə. Köroğlu metro stansiyasının yaxınlığında yerləşən məflancı restoranı hər birinizin çox yüksək səviyyədə xidmətindədir. Yolunuzu buradan salmağa dəyər.